Bütün gün bu mahnı qalacaq indi mənim beynimdə. Hə. Gecə də belə axşama qədər bu mahnı qulağına o girə. Hə, gedər. Hə, hə. Детские сказки на синих ладонях несёт корабли. Яхша-яхша-яхша, ай, он герой. Боже, возьми меня, дальние дали. О море, э, море, мен предан скалам. Мен стейрем, дослан, Элюсин, özüm тебрик едем. Alo. Alo. Əlüseyn. Salam. Salam. Necəsiz? Tanımadım. Kimdir? Sən mənim səsindən məni tanımadın. Tapa bilmirəm. Necə yəni tapa bilmirsən? Aygün Kazımova, sən çox incə. Aygün Kazımova? Bəli, Aygün Kazımova. Əlüseyn, səni sevindim. Bəli, nə xəbər? Gözəl xəbər. Siz yarım finala geçtiniz. Yes. Sizi təbrik edirik. Amma yarım finala siz möhtəşəm hazırlaşmalısınız. Sağ olun, çox sağ olun. Möhtəşəm hazırlıq gözləyirik sizdən. Nömrə gözləyirik. Bəli, yarım finalda möhtəşəm bir vokal şovsu gözləyirik sizdən. Möhtəşəm, möhtəşəm, möhtəşəm. Təbrik edirik. Təbrik edirik səni, can. Səni Murad Dadaşov, Evli Malik ürəkdən təbrik edir. Sağ olun. Yes! Bu zəngdən sonra əvvəl özü qışqıracaq, ondan sonra zəng edəcək dostlarına, yaxınlarına edəcək. Mənə bir şey edəcək. Mən Aygün Kazımova zəng edəcək. Bəf, şey, axşama qədər söhbət var. Mən o səsini tapmadım, təsəvvür edirsiniz. Söhbət var. Ay.